Ben Abdullah Mehmet, Burcu sizden emirliğde. Söz için olsunum. 21. bölümünün fragmentinin analizini edeceğim. İsterseniz başlayalım. İlk önceki konumuz bir yanda Erdem Yarbay'dı, diğer tarafta ise Ateş'ti. İlk bölümde bunu edeceğiz. İlk önce bundan danışacağım. Bilirsiniz ki Erdem Yarbay hiçbir vakit Ateş'i bağışlamayacağım demişti. Geçen bölümde görmüştük. Ve ikisi bir yerde donacaqdı az qala. Çolaq da demişdi ki, qəhrəmanlıq eləmək istəyirlər. Çolaq maşının içində idi. Yəni, mənim gördüyümə görə maşının içində idi və o qaçırdı. Yəni, üzə maşına minib qaçırdı. Daha doğrusu, maşına minirdi. Çünki yanında maşın var idi. Yəni, maşının içində dördü. Maşının yanında idi. Deyir ki, tim qurtarmaq zat bir qəhrəmanlıq ediblər. Və bu tərəfdə isə bunlar ağlayırdı ki, komutanım, hafız ilə. Ateş isə, dostlar, bilirsiniz ki, Erdem Yarbayla bir yerdə idi. Erdem Yarbayla Ateş niyə bir yerdədir? Mənim fikrim 21-ci bölümdə, dostlar, heç bir şey olmayacaq. Ateş özünü və Erdem Yarbayı qurtaracaq bir yerdə. Onun üçün də Erdem Yarbay bunu bağışlayacaq və qızının eyni şəhərdə olduğunu öyrənəcək. Mənim fikrimcə elədir. Gəldi Hafızın oğluna. Hafızın oğlunda keçən bölümdə görmüşdük ki, Hafızın ən böyük düşmənlərindən biri olan o qadın, sevgisini öldürdüyü qadın gəldi uşağı götürdü və qaçdı. Eyləm və kimdir? Baharın başı divara dəydi. Onlar huşunu itirdilər. Eyləm dava çıxartdı ondan. Məncə də elə olacaqdı. Bilirdim. Ancaq elə bilirdim ki, Eyləm vurar onu. Çünki Eyləm güclü bir qıza oxşayırdı. Ancaq vuranmadı. Neyse, bunu boyaq bu tərəfim. İlk öncə qızı. Tuta biləcəklərimi, tutamayacaqlərimi. Uşağı öldürüm, öldürməyim. Məncə, mənim fikrimcə öldürməyib. Çünki əgər öldürsəydi, çoxdan Yavuzun xəbəri olardı. Çünki Bahar Sraz Yavuza zəng vurub, yəni qaçırarsa əgər qız o uşağı, Bahar Yavuza zəng vurardı və burada Yavuza ilk zəng vuran adamlardan biri Çolaq idi. Bəlkə ikinci fragmentdə ola bilər ki, zəng vursun Bahar Yavuza.